Kanala abone olmağı və bildirişlər açmağı unutma. Bəli, bugünkü hədəf lezbiyan nənələri öldürmək. Hədəf lezbiyan nənələrimi öldürmək. Bəli. Magnənə, ay magnənə. Magnənə sənə butulqa oturtacaq gözdə. Gəl görək kim kimi butulqaya oturtacaq, ay nənə. Hop. Nəzər o kəllə vurdum, mən butulka var, gördün? Nənə, butulka göndərirəm, otur üstündə. Abi, belə şeylər eləmədim. Boş. Nənə, bu şkaflara niyə heç nə yığmamsan? Ki mən də sənin başına çırpım indi. Qırıl burdan. Sənin ağzını, mən... Nənə. Gəl vur, təpilə bunu. Ay bilə, gözüm kör ol. Gözləmə vuracaq, gözləmə. İkisi də vurdu. Mən niyə göydəyəm, nə oldu? Amma mən teleport elədi otağa. Bilsən mi niyə? Uşağa təbii vuramam, bir-birincə təbii vurdunuz. Ya, mənə vurmadı. Nənə, can nənə, götünə badım can nənə. Ay bilə. Nənə, babanın burada sandığını tap. Of, nənə, babanın sandığını tapmışam burada. Gəl gör, nə göstərirəm sənə. Babanın sandığına dəymə. Gəl gör, babam nə qoyub sandıqda, mənə vəsiyyət eləmişdi ki, nənə bundan şey eləyərsən. He, lox. Ay bilə, yox. Nənə, nənə. Gəl bura. Ay bilə, dur. Kim gəl lox, cümo. Sən üzündə niyə şey var? Ay bilə, nənə, gözüm çıxdı nənə. Rədd ol burdan. Nənə pick-up edirsən axı. Eynən. Bir dəqiqə. Aaa, deməsə fiyyətlə. Nənə, çöldəsizsiz. Çöldəsizsiz, nənə, bunu görməlisiniz, nənə, bunu babam demişdi ki, çox moşlu bir şeydir. Nənə, gözlə nənə. Gəl bura nənə. Nənələr, baxışlayın. Mark, bura gəl. Nətər! Babamın sizə o birisi dünyadan hədiyəsi salam söylərsiz babama. Babana da sənə də dalba yox, gəl bura. Gəl. Amı qınadasan mı? Of, nənə. Bunu babam demişdi, dəyməyim, amma day keçib də rəhmətə gedib. Nənə, maq nənə. Ardaşsə. Dəymədi sa. Bilirsən də, sən öləndən sonra bu ev mənim olacaq da, bilirsən də, yəqin ki onu. Ha, vəsiyyətə görə buradasın, göt. Yaşıl tabletka et, Mövud, yaşıl tabletkaları tap. Səni qoca kaftar, dur, qaç. Suxum, blə, enerjəm yox oydu, vuranmadım. Ma ver stəkanı. Təpkili onu, Mövud. Qırıl buradan, təpkili elə bu, pah. Ağılla da bu qoca kaftar, blə. Dalba yox, elektriklədim səni. Dursan amma, amıq. Ay bilə. Yox yiyirsən. Gözdə nənə. Ay bilə. Ay bilə. Ay bilə. Nənə, sən bu enerjini haradan alırsan? Burada babat reklam gedərdi. Ay, nə tıklınab olur. Amma sən hələ paltarları təmizləməyirsən yuxarıda. Nənə. Soğuk! Təmizləsənə mi? Nənə, üstündəki... Ay bilə! Təmizləməmişsən, deyir 10 dənədən 0 təmizlənib. Abi, paltar zət yoxdur burda. Uff, üstündən tullandım. Yo, burda döy. Deyə burdadır. Ay, soğuk. Ay bilə! Öl elə! Təpi vur. Sölə tullayacam, ala! Sölə! Təpi vur, sənə təpi vur, sənə təpi vur. Yenmədiz. Təpiklə, dəyənmadan təpiklə mən bunun paltalarını iş edəyim. Təpiklə. Qoca kaftarlar belə göt yığını. Qurumuş göt yığını gəlir. Mən paltalarını biz təmizdirik, belə. Ay bilə. Necə? Az. Bir qədər iki nənə var. Az, gəl gedək uşağa şey pişirək, kukis pişirək. Də mən onu deyiləm də. Axıyər, mən ya yıxdım. Şo, pişirək. Ala, ağzını ört də onun, ay sağol. Örtdüm. Balazda cındır qırığa hanı. Oven time. Amıq, hələ gözləməliyik pişsin.
Sən gözlə, mən balaca cındır axtarım. İkimiz də axtarıq, mən döymək istəyirəm onu. Məvlad, Allah yanar peçeni, sonra çatmarıq. Ay, düzdür ya. Az, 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 az. Gör, nə almışam sədərəkdən, bura gəl. Az. Sədərəkdən gör, nə almışam. Sıx bir dənə, sıx. Oy, bülə, əməlli başdı. Oh, yanıq idim. Oh, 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 qəlyan, qəlyan. Yanıq idim səndərdən sağ. Amma qutarazsa uşağa çatmayacaq. Allah, bura keçirəmirəm. Ala keçirəm bura. Az, az çəkil. Az pisəni yanacaq. Aa, oğraşı gördüm, o cındır qırığını gördüm. Cındır. Görəndi. Aa, yandı, yandı pisəni. Necə götürək? Ala yaşıl rəngdədir, minusa gedir. Nə qədər çox yansa, o qədər yaxşıdır. Amma götürmək lazımdır, hardadır? Nə belə eləm görüm bəlkə. Amma götür. Hardadır pisəni? Ala bilmirəm. Damak baqa düşdü. Vsyo, götürəmirik pisəniklərimizi. Baqa düşdü. Baqa düşdü. Canımız da getmir. Baq oldu ya. Aaaaaas! Of, nə yaxşı yandırdı. Davay. Vsyo, vsyo, təpilə. Davay, aynadan çölə, aynadan çölə. Alınmadı. Adam! Ala. Aa, mən burada tutdum. Aa, burada tutdum. Az nə bən? Uf, uf. Oha! Oha! Davay, davay, davay. Hoba! Dig it. Dig it, filet. Peçeni ye. Dig it. The Helen cookies will be done when it's time to bellow. Turn oven off once they are ready. Az gedək görək, peçeniklər pişifdi mi? Az gözlə, peçeniklər yandı, az, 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 peçeniklər yandı, qoyma. Az peçeniklər yandı. Yandırsa olur. Yay, the cookies are done. Cündür, bülə, səni balaca cündür, mən buna peçenik pişirirəm, bu nənəsinin başında ptulka patladır. Nə deyir? Ala deyir, peçenikləri çöldə apar, kiməsə ver. Yaxşı şey olacaq axırı. Amma yaxşı az peçeniklər aparsan sən yəni balaca cındır bizə qoymayacaq peçenik daşıyaq. Xiyar, ay qal deyirəm mən deyirəm mən. Ay peçeniklər getdi hamısı. Sən al. Dalbap gəl bu üzə. Ha bu bunu deyir. Ala qoyma peçeniklər. Ay mən də deyirəm mən niyə şey eləmirəm? Mən niyə qoyamıram peçenikləri? Ay səni. Az bu tay döymür ortadakı. Ala qoyma da arxadan gələcək dağdaraq şok. Ay bilə peçeniklər getdi. Səni s. Mak, sən s. Qorma. Mak, sən mənə nətər qoruyurdun, Mak. Yox, yox. Ay tez get, arxana baxıram. Oy bilə, burada şey var. Pentaqram. Oy bilə, vsyo. Aha, vsyo. Şeytan gəlib indi şey eləyəcə bizə. Light, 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 light elə. Yandır şamlar, yandır. Yandır, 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 şeytan gəlsin. Mən şeytan oldum, vsyo. Oy bilə! Aaa! Ah, getdim şey möldü yeməyə. Möldü, vsyo, yoxsa. Amıq, məni uçurdu, ma bax. Alay, möldü. Amıq, mən baqa düşdüm, mən yoxam. Ma bax bir dənə, səbiş. Haradasan, brad? Məni görürsən? Görürəm. Mən yenə baqa düşdüm. Sən çıxardacam baqdan. Həfsi, udduq onusdur. Hayda.